Söhbət yanvarın 19-unda Ermənistan ordusunun 15 hərbiçisinin ölməsi ilə nəticələnən yanğın hadisəsindən gedir. Bu məsələdə də Azərbaycanla bağlı fakt ortaya çıxdı. Ermənilərin hərbisi adlandırdığı tikili əslində 35 il əvvəl yurd yerlərimizdən qovulan Basarkeçə rayonundakı peşə məktəbinin müəllimi Kamandar Həsənovun evi olub. Vətən həsrəti ilə dünyadan nakam köçən Kamandar Həsənovun oğlu deyir ki, evlərini kadrlarda görən kimi tanıyıb. Bütün orada olan əksəriyyət evləri dağıdıblar. Yəni bizim də evin yani indi gördüm görüntüsünü, peş görüntüsündən ki, belə dağıdılmağını adam pis təsirat yaradır yani insanda. Çox pis hisslər keçirirəm, çünki o evdə mənim uşaqlığım keçir, orada böyümüşəm, orada yaşamışam. Bütün uşaqlıq xatirələrim hamısı gözümün önündən keçir. Ev 1970-ci ildə tikilib, iki otağı bir ayına bənd olub. Otaqların çıxışı balkona idi. Evimizin sol tərəfində, gün çıxan tərəfində bulaq var idi. Bir dənə böyük bulaq var idi, o da bizim evin yanında idi. Arxa tərəfində arx, çay kimi arxıdır, nazik arx. Orada da heyvan zad sulanmağa zada çıxardırdı. Bulağa suya hamı bizim evin yanına gələrdi, böyük bulaq olduğuna görə. Kamandar Həsənov bu evdə 6 qız, 2 oğul böyüdüb. Amma min bir zəhmətlə tikdiyi evindən nə qız köçürə bilib, nə də oğul evləndirib. Çünki ailə 1988-ci ildə Azərbaycana deportasiya edilib. Onlar 35 ildir yurdlarına yenidən qayıtmaq arzusu, yanğısı ilə yaşayırlar. Prezidentimizin öz dediyi kimi, yəqin ki, baxçalar biz də göyçəyə qayıdarıq. Mən inanıram ki, nə vaxtsa göyçəyə qayıdacaq. Yerlər, o yurtlar, yəni bizi gözləyir, ata-baba yurtlarımız. Yeri gəlmişkən, qazandığımız tarixi zəfərlə işğalçıların dırnaq arası güclü ordu mifi darmadağın oldu. Ermənistanın Azərbaycanlı ailəyə məxsus evdən hərbi səkim istifadə etməsi faktı isə düşmənin rəzil vəziyyətinin davam etdiyini göstərir. Artıq ermənilər də hakimiyyətin ordu quruculuğu ilə bağlı uydurmalarına inanmırlar. Görünən odur ki, Ermənistan hakimiyyəti bu yalanları ilə öz sonunu hazırlayır. Ermənistanın Azərbaycana qarşı törətdiyi vəhşilik isə insanlıqla bir araya sığmır. Talançılıq, dağıntılar, soyqırım. 30 illik düşmənçilik azərbaycanlılara sağalmaz yaralar vurdu. Müzəffər ordumuz haqq savaşında işğala son qoydu. Bu yurd yuvasından didərgin düşən insanlarımızın ürəyindəki yanğıya su səpdi. İndi biz doğma Qarabağımıza, şərqi Zəngəzurumuza qovuşmuşuq. Vaxt gələcək, qərbi Azərbaycanımıza da əlimiz çatacaq. Bu həsrət də bitəcək. Əndiqə Fərəcova, Xaliq Qurbanlı, Fuad Quliyev, ASTV Xəbər.